Prezident İlham Əliyev mayın 9-da Cəbrayıl rayonunun Şükürbəyli kəndinə, mayın 10-da isə Zəngilan şəhərinə köçən sakinlərlə görüşdü. Onlara yeni mənzillərinin açarlarını təqdim etdi. Zəngilan şəhərindəki görüş isə maraqlı məqamla yadda qaldı. Harada şəhid oldu? Xocavənddə. Allah rəhmət eylesin. Oktyabr ayında şəhid oldu. Allah rəhmət eylesin. İşte inşallah zamanla ne kadar borcu ne de onların tarafı oldu. Çok şey var. Minnettar. Sağ ol. Benim vücudu sarmam, 8 bin yaşından çöküldüm. Vücudu sarmam. Ben sağ olun, minnettar. Sağ ol. Çok sağ ol. Yola sağ ol. Vətən müharibəsi şəhidi Samir Sarıyevin atası Əli Sarıyevlə qısa, amma emosional keçən bu söhbət Prezident İlham Əliyevin şəhid ailələrinə dərin ehtiramının növbəti göstəricisi idi. Dövlət başçısı ilə həmsöhbət olan Əli Sarıyev deyir ki, Prezident İlham Əliyevin yanaşması və isti münasibəti onda xoş təəssüratlar yaradıb. Samimi görüştük, çok samimi karşıladı, salınmıştı. Soruştu ki, şahit otursun. Ben dedim ki, bəli. Dedim 44 gün işte oğlum şahit olup, bir onu ben dedim. Böyle özü de duygulandı. Sonra ben ona bakanda ki, öyle işte yazılıp Sarıya Samir küçesi. Bu bana çok duygulandı, ben çok heyecan geçirdim. Ben hürmetli prezidentimize, hürmetli Mehriban Hanım'a, öz minnətdarlığımızı, öz təşəkkürümü bildirirəm. Bəli, Azərbaycan, Qarabağ və Şərqi Zəngəzurda sadəcə yaşayış kompleksləri tikib infrastruktur yaratmır, həm də yeni həyat fəlsəfəsi reallaşdırır. Bu fəlsəfədə isə vətəndaş amili ön plandadır. Hər şey planlı şəkildə aparılır. Biz çalışırıq ki, tezliklə keçmiş köçkünləri öz doğma vətənlərinə qaytaraq, amma eyni zamanda hər şey elə qurulmalıdır ki, azad edilmiş ərazilər nəinki Azərbaycanda, dünyada nümunəvi olsun. Qarabağ və Şərqi Zəngəzurda həyata keçirilən bərpa-quruculuq prosesi post-münaqişə dövründə dövlət iradəsinin, milli yaddaşın və strateji inkişaf modelinin ən yaxşı nümunəsidir. Dünyada müharibədən çıxan bir çox regionlar olub, lakin dağıdılan ərazilərin eyni vaxtda həm ağıllı şəhər və kənd konsepsiyaları əsasında yenidən qurulması, həm iqtisadi inteqrasiyası, həm də insanların qayıdışının sistemli şəkildə həyata keçirilməsi baxımından Azərbaycan modeli xüsusi əhəmiyyət kəsb edir. Yaşayış məskənlərinin tikilərək istifadəyə verilməsi, təbii ki, burada həm infrastruktur lazımdır ki, bu səviyyədə olsun, insanlar rahat gediş-gəlişə sahib olsunlar və yaşamağa sahib olsunlar. Həm də ki, burada ev ətrafında, həmin o yaşayış məskənləri ətrafında iqtisadi, sosial zəmin də olmalıdır ki, insanlar qayıdaraq orada öz məşğuliyyətlərini davam etdirmiş olsunlar. Doğrudan da Azərbaycan çox nadir sayılan dövlətlərdəndir ki, tez bir zamanda intensiv şəkildə bu işləri ortaya qoydu. Bir zamanlar urbisit, ekosit və kulturisitə məruz qalan şəhər və kəndlər rəqəmsal idarəetmə, yaşıl enerji və sosial xidmətlərin əlçatanlığı əsas götürülərək sıfırdan yenidən qurulur. Bu həm də dünyaya açıq mesajdır. Qarabağ və Şərqi Zəngəzur bugün sülhün, tərəqqinin və innovasiyanın rəmzinə çevrilir. Bu torpaqlarda təkcə şəhərlər və kəndlər deyil, həm də müasir Azərbaycanın gələcəyi inşa edilir. Sabir Bilalov, Fəzail Kamalov, ASTV Xəbər.